Salam bütün futbol sevərlər, axşamınız xeyir olsun. Hər kəsin səbirsizliyi ilə gözlədiyi Barcelona dəymadağlı qarşılaşması artıq start verib. Sizləri Barcelona şəhərindən mən Eldəniz Bülbül səs salamlayıram. Deməli, Bakı vaxtı ilə saat 19:20-dir. Oyuna artıq 75-ci dəqiqəsi gedib. Hesab meydan sahiblərinin xeyrinədir. Belə ki, meydan sahibləri hələli qapımızdan 75 top keçirib. Amma ona baxmayaraq, hələ qabaqda 15 dəqiqəmiz var. Ola bilsin ki, bu yarışmada komandamız qalib gəlsin. Deməli, hörmətli tamaşaçılar, bu yarışmada uzmanımızın yeganə səbəbkarı, qapçımız Maqa kimi tanıdığımız İsmail Məhərrəm Tariyeloğludur. Çünki onun biraz çəkisinə çəki problemi var. Cəmi 140 kilo çəki ilə bu yarışa qatılıbdır. Deməli, bizdə olan məlumata görə 280 min bilet satılıbdır. Stadionda demək olar ki, boş stol yoxdur. Və hələ qarşıda bəyək qeyd etdiyim kimi 15 dəqiqəmiz var. İnşallah komandamız ölkəmizə qalib kimi qayıdar. Hər kəsə salamlayıram. İzləməkdə davam edin.